İlin 3 ayı arkada qaldı. Bugün biz görülmüşləri təhlil edəcəyik. Eyni zamanda ilin sonuna qədər olan planlar haqqında danışacağıq. Bu ilin 3 ayında ölkəmiz uğurla inkişaf edib bütün sahələrdə və bu 3 ayın yekunlarını biz keçən il əldə edilmiş uğurların davamı kimi qiymətləndirməliyik. Keçən il ölkəmizin həyatında çox əlamətdar bir il olmuşdur. Müharibədən sonra birinci il olmuşdur və əlbəttə ki, müharibədən sonraki dövr üçün keçən ilin çox böyük əhəmiyyəti olmuşdur. Bizim əsas məqsədimiz keçən il həm azad edilmiş torpaqlarda bərpa işlərinə start verməkdir, eyni zamanda beynəlxalq müstəvidə yeni reallıqları qəbul etdirməkdir. Və hər iki istiqamət üzrə nəticələr göz qabağındadır. Post-münaqişə dövrünün birinci ilin nəticələri demək əsas verir ki, bütün qarşımızda duran vəzifələr icra edilmişdir. Biz ilk növbədə beynəlxalq təşkilatlarla öz təmaslarımızı, fəal əməkdaşlığımızı davam etdirmişdik və dünyanın aparıcı beynəlxalq təşkilatları yeni reallıqları qəbul etmişdir. İlk növbədə BMT və BMT xətti ilə Şuşa şəhərində bu yaxınlarda beynəlxalq tədbir keçirilmişdir. Azərbaycanın BMT-yə üzvlüyünün 30 illiyinə həsr edilmiş tədbir və bu çox əlamətdar hadisə idi. Bu bir daha onu göstərdi ki, BMT Azərbaycanın ərazi bütövlüyünü tam tanıyan qurumdur. Əlbəttə ki, biz BMT-yə üzv olandan sonra işğalla üzləşdiyimiz dövrdə gördük ki, BMT, onun Təhlükəsizlik Şurası ədalətli qərarlar qəbul etmişdir. Əfsuslar olsun ki, bu qərarlar 30 ilə yaxın bir müddətdə kağız üzərində qalmışdır. Ancaq Qarabağ münaqişəsinin həlli, Azərbaycan tərəfindən bir tərəfli həlli, eyni zamanda BMT-nin üzərindən bu yükü götürmüş oldu. Və Şuşa şəhərində bu tədbirin bir də demək istəyirəm ki, xüsusi əhəmiyyəti var idi və təsadüfi deyil ki, Ermənistanda bu növbəti panikaya, isterikaya səbəb olmuşdur. Digər aparıcı beynəlxalq təşkilatlardakı fəaliyyətimiz də uğurluydu. BMT-dən sonra ən böyük beynəlxalq təsisatı qoşulmama hərəkatıdır. Qoşulmama hərəkatına hazırda Azərbaycan sədrlik edir və bildiyiniz kimi bütün üzv dövlətlərin razılığı və dəstəyi ilə bizim sədrliyimiz bir il daha da uzadıldı. Bu, bizə göstərilmiş böyük etimadın təzahürüdür. Və qoşulmama hərəkatı Azərbaycan bu hərəkata üzv olandan dərhal sonra keçmiş münaqişə ilə bağlı ədalətli mövqeyi nümayiş etdirmişdir. Və müharibədən sonra bu istiqamətdə hesab edirəm ki, əlavə önəmli hadisələr baş vermişdir. Bir mənalı şəkildə qoşulmama hərəkatı həm müharibədən əvvəl işğal dövründə, həm müharibə dövründə, həm müharibədən sonra Azərbaycanla həmrəy olmuşdur. Digər böyük beynəlxalq təşkilat İslam Əməkdaşlıq Təşkilatıdır və İslam Əməkdaşlıq Təşkilatı işğal dövründə dəfələrlə ədalətli bizim mövqeyimizi əks etdirən qərar qətnamələr qəbul etmişdir və bu yaxınlarda İslam Əməkdaşlıq Təşkilatının Xarici İşlər Nazirləri səviyyəsindəki toplantıda bir daha bir neçə qətnamə Azərbaycan mövqeyini dəstəkləyən, o cümlədən Azərbaycanın tarixi dini abidələrinin ermənilər tərəfindən dağıdılmasına dair önəmli qərar qətnamələr qəbul etmişdir və təşkilatın rəhbərliyi azad edilmiş torpaqlara səfərlər etmişlər. ATƏT, hansı ki, Minsk qrupuna mandat vermişdir. ATƏT də yeni reallıqları tam qəbul edib.
bu yaxınlarda ATƏT-in fəaliyyətdə olan sədri ilə mənim görüşüm olub və görüş bir də onu göstərdi ki, ATƏT də yeni reallıqları qəbul edir və bu da çox əlamətdar hadisədir. ATƏT-in Minsk qrupuna gəldikdə, müharibədən dərhal sonra Minsk qrupunun həmsədrləri Bakıya gəlmişdilər. Onların müharibədən sonra birinci və sonuncu Azərbaycana səfəri idi və o görüşlə bağlı mətbuatda kifayət qədər məlumat var, təkrar eləmək istəmirəm. Bizim mövqeyimiz həmişə bir mənalı olub. Nəyi biz müzakirə zamanı demişiksə, rəsmi açıqlamalarda da eyni tezisləri, eyni fikirləri səsləndirmişdik. Biz bu münaqişəni özümüz həll etdik. Minsk qrupu İkinci Qarabağ müharibəsinə qədər 28 il fəaliyyətdə idi və həmsədr ölkələr bu illər ərzində bəlkə də yüzlərlə səfər etmişlər Azərbaycana, Ermənistana. Nəticə də göz qabağındadır, nəticə sıfır. Bunun səbəbləri də Azərbaycan ictimaiyyətinə məlumdur. Bu haqda çox danışmaq istəməzdim. Nəticə göz qabağındadır və bir də demək istəyirəm ki, nəticə sıfır. Və Azərbaycan özü bu münaqişəni həll edib. Hərbi siyasi yollarla həll edib və faktiki olaraq Minsk qrupuna münaqişənin həlli üçün verilmiş mandat faktiki olaraq artıq de jure qüvvədə olsa da de facto artıq etibarsız sayıla bilər. Və müharibədən keçən dövr ərzində son Rusiya-Ukrayna müharibəsinə qədər olan dövr ərzində biz bu məsələ ilə bağlı öz fikirlərimizi bildirmişdik. Bizim Xarici İşlər Nazirimiz Minsk qrupunun həmsədrləri ilə müxtəlif beynəlxalq tədbirlərdə görüşmüşdür. Və biz deyirdik ki, siz bizə deyin görək, siz nə ilə məşğul olmaq istəyirsiniz? Dağlı Qarabağ münaqişəsi həll olunub. Dağlı Qarabağ inzibati ərazisi Azərbaycan ərazisində yoxdur və olmayacaq. Siz nə ilə məşğul olmaq istəyirsiniz? Deyin, biz də bilək və öz fikrimizi bildirək. Və bir ildən çox bir müddətdə bu məsələ ilə bağlı hər hansı bir deməli, təklif bizə verilməmişdir. İndiki şəraitdə isə Minsk qrupu faktiki olaraq, onun həmsədrlər formatı faktiki olaraq qeyri-funksional vəziyyətdədir. Bunu artıq bu həmsədr ölkələrin yüksək vəzifəli şəxsləri bildirirlər və belə olan halda, əlbəttə ki, hər hansı bir qrup şəklində fəaliyyətdən söhbət gedə bilməz. Və hesab edirəm ki, ATƏT bir mötəbər beynəlxalq təşkilat kimi öz rolunu oynaya bilər və bu yaxınlarda qeyd etdiyim kimi ATƏT-in fəaliyyətdə olan sədri ilə görüşlər əsnasında mən bildirmişdim ki, vətəndaş cəmiyyətinin nümayəndələri, media nümayəndələri, digər ictimai rəyə nüfuz, yəni təsir edə bilən şəxslər ATƏT-in fəaliyyəti çərçivəsində, yəni ki, bu format çərçivəsində görüşlər keçirə bilərlər ki, Ermənistan-Azərbaycan əlaqələri normallaşsın. İndi gündəlikdə duran məsələ budur. Dağlı Qarabağ münaqişəsi həll olunub. İndi məsələ Ermənistan-Azərbaycan münasibətlərin normallaşmasıdır və istənilən beynəlxalq təşkilat bu sahədə öz tövbəsini verə bilən təşkilat əlbəttə ki, qəbul ediləndir. Eyni zamanda Avropa İttifaqı ilə bizim təmaslarımız müharibədən sonra daha intensiv xarakter almışdır. Avropa İttifaqı da postmünaqişə dövrünün reallıqlarını qəbul etmişdir. Və Avropa İttifaqı Şurasının prezidenti cənab Charles Michelin təşəbbüsü ilə dekabr və aprel aylarında üç tərəfli görüşlər keçirilmişdir. Görüşlər haqqında
deməli, məlumat verilmişdir. Çox da danışmaq istəmirəm bu məsələ ilə əlaqədar. Ancaq əlbəttə ki, həm ekspertlər, həm Azərbaycan ictimaiyyəti gördülər ki, yekun kommunikedə Dağlı Qarabağ adı yoxdur, bu da təbiidir. Çünki Azərbaycan buna etiraz etmişdir. Və münaqişə sözü də yoxdur. Bu da təbiidir, çünki münaqişə yoxdur. Münaqişə həll olunub. İndi isə Avropa İttifaqı Azərbaycan-Ermənistan əlaqələrinin normallaşması ilə məşğuldur. Və son aprel görüşündə, 6 aprel tarixində keçirilmiş görüşdə bu məsələlər müzakirə edilmişdir. Bildiyiniz kimi Azərbaycan iki ölkə arasındakı əlaqələri normallaşdırmaq üçün 5 prinsipdən ibarət təklif vermişdir və Ermənistan tərəfi də bu təklifə müsbət yanaşmışdır və Brüsseldə keçirilmiş görüşdə, yəni Brüssel görüşünə qədər artıq bu açıqlamalar verilmişdir Brüssel. Görüşündə isə mən sadəcə olaraq daha da bunu özüm üçün yəni aydınlaşdırmaq istəyirdim və aydınlaşdırdım ki, Ermənistan 5 prinsipi qəbul edir. Beləliklə, Azərbaycanın ərazi bütövlüyü qəbul edilir və Azərbaycana ərazi iddiasından Ermənistan əl çəkir. Yəni, bu 5 prinsipi əgər qəbul edirsə, və bu aprel görüşündə təsdiqləndi. Bu deməli məsələlər bu 5 prinsipin tərkib hissəsidir. Bu çox müsbət haldır və hesab edirəm ki, iki tərəfli əlaqələrin normallaşdırılması üçün əsas şərtdir. Və razılaşdırıldı ki, işçi qruplar yaradılsın, həm sərhədlə bağlı həm sülh müqaviləsinin hazırlanması ilə bağlı və bildiyiniz kimi bu günlərdə Azərbaycan və Ermənistan xarici işlər nazirləri arasında hesab edirəm ki, yəni yaxın tarixdə son bəlkə də 30 il ərzində birinci dəfə telefon söhbəti də olmuşdur. Və bunu da biz müsbət qiymətləndiririk. Çünki iki ölkə arasındakı münasibətləri iki ölkə həll etməlidir. Buna köməklik göstərmək istəyənlər köməklik göstərməlidirlər. Mən bunu belə görürəm, bizim mövqeyimiz bundan ibarətdir və hesab edirəm ki, aprelin sonuna qədər formalaşdırılacaq sərhədin delimitasiyası ilə bağlı işçi qruplar və eyni zamanda sülh müqaviləsinin hazırlanmasına dair işçi qruplar tezliklə öz işinə başlamalı və bu prosesə biz çox böyük ümidlərlə baxırıq və vaxt itirmək lazım deyil. Hər halda biz onun tərəfdarıyıq ki, vaxt itirmədən biz məsələnin həllinə başlayaq. Beləliklə, bir də demək istəyirəm, müharibədən dərhal sonra apardığımız siyasət, beynəlxalq təşkilatlardakı fəaliyyətimiz, İki tərəfli formatda böyük dövlətlərlə əlaqələrimiz, eyni zamanda Qarabağ və Şərqi Zəngəzurda baş verən inkişaf və hadisələr bax, bu reallıqlara gətirib çıxarır. Onu da bildirməliyəm ki, biz beynəlxalq təşkilatlarla yanaşı, qonşu ölkələrlə də sıx əlaqədə idik. Bütün qonşu ölkələr yeni post-münaqişə reallıqlarını qəbul etmişlər və bu da çox müsbət hal kimi qiymətləndirilməlidir. Eyni zamanda 3+3 əməkdaşlıq formatının işə düşməsi də bizi sevindirir. Birinci belə görüş keçirilmişdir. Birinci görüşün gündəliyi yox idi. Bu sadəcə olaraq bu formatı yaratmaq üçün bir görüş idi. İkinci görüş üçün bizim planlarımız var gündəliklə bağlı, hansı məsələlər orada müzakirə olunmalıdır. Və hesab edirəm ki, yaxın gələcəkdə ikinci görüş də keçirilməlidir. Yəni, vaxt itirmək lazım deyil. Bizə bu formatlar sadəcə olaraq görüntü naminə lazım deyildir. Bu formatlar əgər
konkret nəticə hasil etməsə, onda onun əhəmiyyəti də itəcəkdir. Biz real işlərin tərəfdarıyıq və gələcəkdə bölgənin inkişafı ilə bağlı bizim çox aydın təsəvvürümüz var. Biz bilirik nə istəyirik və öz məqsədlərimizə bundan sonra da çatmaq üçün bütün imkanlardan istifadə edəcəyik. Bax, post-münaqişə dövrü ilə bağlı əsas məsələlər bundan ibarətdir və bu işlərin böyük hissəsi 21-ci ildə, bir hissəsi isə bu ilin 3 ayında görülüb və bu bizə imkan verir ki, əgər bütün bu gündəlik həyatda öz əksini taparsa, bölgədə, doğrudan da Cənubi Qafqazda sülh olacaq, əminəmanlıq olacaq, müharibə riskləri böyük dərəcədə azalacaq və beləliklə biz rahat yaşaya bilərik. Azərbaycan xalqına xas olan yüksək xüsusiyyətləri nəzərə alaraq qrup yarada bilərik, bunu edirik və bu haqda da bugün danışacağıq. Eyni zamanda, əlbəttə, biz heç vaxt işğalı unutmamalıyıq, erməni vəhşiliyini unutmamalıyıq və eyni zamanda onu da unutmamalıyıq ki, bugün Azərbaycan güclüdür, Ermənistan zəifdir və Ermənistan tərəfinin davranışı da məhz bu amillərə söykənir. Biz real həyatda yaşayırıq və 90-cı illərin əvvəlində Ermənistan tərəfindən bizə qarşı aparılmış etnik təmizləmə siyasətini, Xocalı soyqırımını, işğalı heç vaxt unutmamalıyıq. Azərbaycanlılar kimi həmişə bizim yaddaşımızda olmalıdır və məsuliyyətli insanlar kimi həmişə biz hər şeyə hazır olmalıyıq. Əlbəttə ki, gələcəyə baxdıqda mən tam əminəm ki, Azərbaycan daha da güclənəcək və bugün digər məsələləri müzakirə edərkən bir də Azərbaycan ictimaiyyəti bunu görəcəkdir. Ermənistanın isə inkişafı bax, Ermənistanın özündən asılı olacaq. Ermənistanın qonşu ölkələrə olan münasibətindən asılı olacaq. Çünki hər kəsə aydındır ki, Azərbaycanla və Türkiyə ilə əlaqələri normallaşdırmadan Ermənistan inkişaf edə bilməz və onların 30 illik işğalçılıq siyasəti onların özlərinə baha-başa gəldi. Onlar real müstəqil ölkə olmaq şansını itirmişlər. Biz isə 30 il ərzində baxmayaraq ki, torpaqlarımız işğal altındaydı, tam siyasi və iqtisadi müstəqiliyə nail olmuşduq. Ona görə bugün inamla və qürurla öz sözümüzü bütün kürsülərdə deyirik. Ona görə Ermənistan üçün bəlkə də bu son şansdır. Ya ölkə inkişaf edəcək, ya da ki, daha da ağır vəziyyətə düşəcək. İnkişaf üçün də bir də demək istəyirəm ki, ilk növbədə Azərbaycan və Türkiyə ilə əlaqələr normallaşmalıdır. Beynəlxalq hüquq, norma və prinsiplər əsasında. Qeyd etdiyim kimi, biz heç nəyi unutmamışıq və unutmayacağıq. Ona görə müharibədən dərhal sonra bütün başqa bərpa işləri ilə bərabər biz hərbi sahiyə də fikir vermişik. Həmişə olduğu kimi və bildirməliyəm ki, müharibədən sonra yeni kontraktlar imzalandı. Türkiyə və İsrail şirkətləri ilə böyük kontraktlar imzalandı. Bəzi kontraktların icrası başlamışdır. Bəzi kontraktların icrası başa çatmışdır. Bəzilərin isə icrası davam edir. Müharibənin 44 gününün hər günü dərindən təhlil edildi və əlbəttə ki, bu təhlil bizə imkan verdi ki, biz gələcək ordu qurculuğumuzu real vəziyyətə əsaslanaraq quraq. Və bunu nəzərə alaraq yeni silahların, texnikaların alınması da təşkil edilir. Bununla bərabər müharibədən sonra Müdafiə Nazirliyində struktur islahatları aparılmışdır, struktur dəyişikliyi edilmişdir
ve bu ordumuzu daha da güçlendirecek, daha da müasirleştirecek. Müharibeden sonra yeni koşun növü, komanda növü yaradılmıştır ve Hadrut'ta birinci komanda hərbi bazasının açılışında mən şəxsən iştirak eləmişəm ve bu çok güçlü bir koşun növüdür ve eminim ki hal-hazırda artık bu koşun növü istənilən vəzifəni icra edə bilər. Biz isə sadəcə olarak komandoların sayını ildən ilə artıracağıq. Onların yani sayı ilə bağlı hesab edirəm ki, məlumat vermək yersizdir. Ancaq herkes bilməlidir ki, minlərlə tam hazırlıqlı döyüşçü artık hazırlanıb və hazırlanacaq. Bununla paralel olarak 2-ci Qarabağ müharibəsində xüsusi qəhrəmanlıq göstərmiş, xüsusi təyinatlı qüvvələrin şəxsi hiyyətinin sayı artırıldı və artırılacaq. Və hərbi məsələlərin həlli üçün nə qədər vəsait lazımsa, o qədər də vəsait ayrılacaq və ayrılır Ermənistandan fərqli olaraq. Ermənistanda isə bu tam fərqlidir. Ermənistanda nə qədər xaricdən maliyyə yardımı yaxud da ki, qaytarılmayan kreditlər ayrılarsa, o qədər də onlar xərcləyə bilərlər. Bu məsələdə mən aydınlıq gətirmək istəyirəm. Hesab edirəm ki, bölgədə sülhün bərqərar olması üçün Ermənistanın silahlanmasına son qoyulmalıdır. Ermənistanın özünün silah almağa pulu yoxdur. Heç vaxta olmayıb. Və 2-ci Qarabağ müharibəsində 4-5 milyard dollarlıq dəyərində biz Ermənistanın hərbi texnikasını məhv eləmişik. Və bu texnikanın bir hissəsi qənimət kimi götürülüb, biz ondan istifadə edirik. Bir hissəsi isə hərbi qənimətlər parkında nümayiş etdirilir. Və sual olunur, kasıb ölkədə bu qədər pul hardandı? Bu kreditlər hardandı? Bu kreditlərin sonra pulu qaytarılıb mı, qaytarılmayıb mı? Yoxsa silinib? Və əgər o kreditlər verilməsəydi, mən tam əminəm ki, 2-ci Qarabağ müharibəsinə ehtiyac qalmazdı. Ermənistan özü gəlib, boynunu büküb, razılığa gələrdi. Necə ki, kapitulyasiya aktını imzaladı, bütün şərtlərimizi qəbul etdi və müharibədən sonra da, necə deyərlər, tam başqa mövqe sərgiləyir. Ona görə, əgər yenidən Ermənistanın silahlanmasına pul ayrılacaqsa, biz bunu qeyri-dost addım kimi qiymətləndirəcəyik və öz addımlarımızı buna uyğun şəkildə atacağıq. Biz isə, əlbəttə ki, öz hesabımıza yaşayan ölkə kimi, bundan sonra ordu quruculuğuna bir də demək istəyirəm, nə qədər lazımsa pul o qədər də ayıracaq. Post-münaqişə dövründə əlbəttə ki, biz bütün bizim iqtisadiyyatla bağlı, ərazilərin bərpası ilə bağlı addımlarımızı ölçüb biçilmiş şəkildə atmışıq və nəticələr də göz qabağındadır. Azərbaycanda post-münaqişə dövrü ilə bağlı bütün planlar yerinə yetirilir və beynəlxalq ictimaiyyət həm siyasi nöqteyi nəzərdən bu reallıqları qəbul edib, qeyd etdiyim kimi, eyni zamanda bizə olan maraq daha da artıb. Əlbəttə ki, həm hörmət, həm maraq. Və bu marağı biz böyük investisiya layihələrində görürük. Təkcə bu ilin 3 ayında İki böyük investisiya layihəsinə start verildi. Bərpa olunan iki elektrik stansiyasının təməli qoyuldu. 470 megavat gücündə olan stansiyalar xarici investorlar tərəfindən inşa edilir və gələn il istismara veriləcək və beləliklə böyük həcmdə təbii qaza qənaət edib öz ixrac imkanlarımızı genişləndirə bilərik. Eyni zamanda bu digər investorlar üçün də hesab edirəm ki, çox
önemli bir məsələdir və hal-hazırda həm aparılan islahatlar, həm şəffaflıq, həm kadr islahatları nəticəsində eyni zamanda 2-ci Qarabağ müharibəsindəki qələbəmiz nəticəsində Azərbaycana çox böyük maraq var. Və iş görmək, biznes əlaqələri qurmaq, müraciətləri kifayət qədər çoxdur. Və əlbəttə ki, bugün dünya miqyasında Azərbaycan nadir ölkələrdəndir ki, bu qədər marağı özünə cəlb edə bilib. Bizim iqtisadi göstəricilərimiz də çox müsbətdir. Birinci rübün yekunları bu rəqəmlər faktiki olaraq heç bir şəhərə ehtiyac qoymur. Ümumi daxili məhsul 6.8% artıb. Hal-hazırda dünya, əgər belə demək mümkünsə, post-pandemiya dövrünə qədəm qoyur və bəlkə də post-pandemiya sözünü işlətmək bir qədər tezdir, amma hər halda indiki dünyadakı və Azərbaycandakı vəziyyət buna işarə verir. Ona görə 6.8% artan iqtisadiyyatımız, hesab edirəm ki, böyük nailiyyət sayıla bilər. Qeyri-neft sektorunda isə bu daha da yüksək rəqəmlərlə ölçülür. 10%-dən çox qeyri-neft iqtisadiyyatımız artıb. Sənaye istehsalı sahəsində artım təxminən 4%-dir. Ancaq qeyri-neft sənaye istehsalında 18%-dən çoxdur. Bax, bu rəqəmlər özlüyündə, bax, dediyim sözlərin təsdiqidir. Çünki iqtisadiyyatın şahiləndirilməsi neft, deməli, qaz sektorundan asıllığın azaldılması, həm ümumi daxili məhsuldakı payının aşağı düşməsi, həm ixracdakı payının aşağı düşməsi, bütün bunlar reallıqlardır. Xarici ticarət dövriyyəmiz artıb, 60%-dən çox artıb, ixracımız təxminən 2 dəfə artıb, əlbəttə ki, burada artan neftin qiymətləri də nəzərə alınmalıdır, ancaq qeyri-neft ixracımız da kifayət qədər artıb 45%. Bu da məhz aparılan islahatlar nəticəsində baş vermiş hadisədir və mən başqa ölkələrlə Azərbaycanla heç vaxt müqayisə etməmişəm, amma inanmıram ki, bir çox ölkələrdə buna oxşar statistika olsun. Xarici ticarət dövriyyəmiz artıb, əlbəttə, və xarici dövlət borcumuz azalıb. Əgər keçən ilin aprel ayı ilə müqayisə etsək, keçən ilin aprelində xarici dövlət borcumuz ümumi daxili məhsulun 18%-ni təşkil edirdi. Hal-hazırda cəmi 12.5%-ni təşkil edir. Yəni, biz bir il ərzində xarici borcu aradası 600 milyon dollardan çox bir səviyyədə aşağı sala bilmişik. Bu da xarici borcun idarə edilməsinin strategiyasının icrası nəticəsində mümkün olmuşdur. Mən vaxtilə vəzifə qoymuşdum ki, biz kreditlərin alınmasına çox böyük ehtiyatla yanaşmalıyıq. Eyni zamanda dövlət şirkətləri, hansılar ki, vaxtilə heç kimdən soruşmadan öz başına müxtəlif kreditlər götürürdülər, sonra da bu kreditləri qaytara bilməyəndə bu ödəniş dövlətin üzərinə düşürdü və eyni zamanda çox qeyri-şəffaf mənzərə müşahidə olunurdu. Buna da son qoyuldu. İndi heç bir dövlət qurumu hökumətin icazəsi olmadan 1 manat kredit götürə bilməz və hər götürülən kredit də hökumət tərəfindən təsdiqlənir və kreditləri biz ancaq vacib olan layihələrə cəlb etməliyik. Yüksək texnoloji komponenti olan layihələrə, eyni zamanda azad edilmiş torpaqlarda həyata keçirilən layihələrə, digər layihələrə kreditlərin verilməsinə ehtiyac yoxdur. Məhz buna görə biz xarici dövlət borcumuzu həm mütləq rəqəmlərlə, həm ümumi daxili məhsula nisbətdə azaltmışıq. Təbii ki, ümumi daxili məhsul da artıb və hələ ki, mən rəqəm səsləndirmək istəmirəm, amma hesab edirəm ki, əgər bu templərlə biz
inkişafı devam etsək, ilin sonuna kadar çok əhmiyyətli bir artım olacaktır. Ve harici ticaretin balansı da çok müsbətdir. Müsbət saldo cəmi 3 ayda 5 milyard dollardan çoxdur. Yani bu çok büyük rəqəmdir. Onu da yani mütəxəssislər bilir ki, dünyanın əksər ölkələrində saldo mənfidir. Daha çox ölkələr idxal edir, nəinki ixrac edir. Azərbaycanda isə təkcə 3 ayda 5.1 milyard dollar gəlirlər bizim ixracımız idxalı üstələyir. Və əlbəttə ki, ilin sonuna qədər əminəm bu rəqəm daha da artacaq. Həm makroiqtisadi sabitliyə bunun əvəz olunmaz təsiri var. Eyni zamanda valyuta ehtiyatlarımızın artması da göz qabağındadır. 3 ayda da valyuta ehtiyatlarımız artıb. Ona görə bütün bu göstəricilərlə biz haqlı olaraq fəxr edə bilərik. Amma o demək deyil ki, biz bu nailiyyətlərlə kifayətlənməliyik. Yox. Dünyada indi proseslər mənfi istiqamətdə gedir, toqquşmalar, müharibələr alovlanır və gələcəkdə sabitliyin təmin edilməsi ilə bağlı müxtəlif fikirlər var. Dünyada ərzaq qıtlığı ola bilər, ərzaq qiymətləri qalxır. Bu haqda da biz bugün danışacağıq. Və onu da bildirməliyəm ki, bütün bu nailiyyətləri biz öz zəhmətimiz hesabına qazanmışıq. Heç kimdən bir manat dəstək almamışıq. Azad edilmiş torpaqları da 100% öz gücümüzə bərpa edirik. Bəli, xarici şirkətləri dəvət eləmişik, onlar orada podratçı kimi işləyir. Amma bugünə qədər bir manat heç kimdən almamışıq. Ancaq öz gücümüzə, öz istedadımıza güvənirik. Onu mən xüsusilə qeyd etmək istəyirəm, çünki adətən belə qanlı müharibələrdən sonra, belə dağıntılardan sonra və Qarabağ və Zəngəzurda dağıntıların dünyada bənzəri yoxdur. Heç ikinci dünya müharibəsində bu qədər dağıntılar olmamışdır. Adətən belə müharibələrdən sonra donor konfransları yığışır, beynəlxalq təşkilatlar yığışır və bərpa planı icra edilir. İndi yenə də ikinci dünya müharibəsinin tarixçəsinə nəzər salmağa kifayətdir. O vaxt Marshall planı tətbiq edilmişdir. Amerika Avropanı yəni bərpa etmək üçün bu planı əgər tətbiq etməsəydi, Avropa öz gücünə bəlkə də 50 il bərpa edə bilərdi öz potensialını. Digər münaqişələrlə bağlı beynəlxalq fondlar maliyyə yardımı göstərirlər. Bizə isə heç kim heç bir yardım göstərmir. Nə işğal dövründə, hətta ölkələrin əksəriyyəti işğalı işğal kimi adlandırmaq istəmirdilər. Mənim yadımdadır, işğal dövründə beynəlxalq təşkilatlardakı fəaliyyətimiz, eyni zamanda iki tərəfli formatda apardığımız danışıqlar əsnasında güclə, bəlayla, zorla biz ölkəmizin ərazi bütövlüyü prinsipini saldırırdıq o bəyannamələrə. Bir çoxları imtina edirdi. Halbuki bu gün kimi aydın idi. Kim işğalçıdır, kim işğala məruz qalan ölkə. Bu ikili standartlar, bu ədalətsizlik, bax budur. Və biz bunu bugün də görürük. Rusiya-Ukrayna müharibəsində görürük. Vaxtilə biz torpaqlarımızı azad edəndə və məşhur bayraqlar, deməli, dronlardan istifadə edəndə bunu xarici ekspertlər və mətbuat bunu ölüm silahı kimi qələmə verirdi. İndi isə Ukrayna-Rusiya müharibəsində bunu mələk adlandırırlar. O fərq budur. İkili standartlar budur. Bizə qarşı ədalətsizlik budur və bu reallıqdır. Biz isə öz gücümüzlə yeni reallıq yaratmışıq və yaradırıq. Ona görə bir də demək istəyirəm ki, mən hələ də ümid edirəm ki, beynəlxalq təşkilatlar, böyük fondlar, heyriyyəçiliklə məşğul olan beynəlxalq qeyri-hökumət təşkilatları nəzər yetirəcəklər
Ağdam Qafqazın Hirosimasıdır. Bunu mən yox, bunu beynəlxalq mütəxəssislər deyir. Ağdam kimi bütün şəhərlər yerlə yeksan edilib ermənilər tərəfindən. Bir manat biz heç kimdən almamışıq. Ancaq bu ədalətsizliklə barışmaq da olmaz və mən hesab edirəm ki, bizim deməli qurumlarımız, hökumət, prezident administrasiyası, nazirliklər hərə öz xətti ilə bax, bu məsələ ilə bağlı ciddi gərək fəaliyyət göstərsinlər. Yardım göstərmək istəmirlərsə, desinlər ki, biz sizə yardım etməyəcəyik. Biz də bilək, işimizi bilək. Yəni, bir il yarım təxminən müharibədən keçibdir. Bir fond belə bizə heç bir yardım göstərməyib. Milaların təmizlənməsi ilə bağlı 200-dən çox insan ya həlak olub, ya da ki, ağır yaralanıb müharibədən sonra. O qədər dünyada bu məsələ ilə məşğul olan fondlar var, QXT-lər var. Nə ilə məşğuldurlar? Gəlsinlər, köməkliyi göstərsinlər. Bizim fiziki cəhətdən gücümüz çatmır. İndi biz nə lazımsa almışıq, indi maşın, mexanizm almışıq, texnika almışıq, hətta dronlar almışıq ki, o minalarla çirklənmiş yerləri təsbit edir. Ancaq bizdə mütəxəssis çatışmır, bizdə işçi qüvvə çatışmır. Ona görə heç olmasa bu sahədə bizə köməklik göstərsinlər. Yenə də deyirəm, biz onsuz da öz gücümüzlə hər şeyi bərpa edəcəyik. Və mən demişəm, Qarabağı da Zəngəzuru nümunəvi bir bölgə kimi quracaq və Azərbaycan vətəndaşları orada rahat, firavan yaşayacaqlar, dünya üçün də bir nümunə olacaq. Ancaq mənim sözüm beynəlxalq təşkilatlaradır. İnsan hüquqları ilə məşğul olanlar, ədalət prinsiplərini rəhbər tutanlar, heç olmasa Azərbaycana da diqqət yetirsinlər və ikili standartlardan kənar olsunlar. Bir sözlə, bax, bu mənzərə hər şeyi, necə deyərlər, göstərir və bu ilin 3 ayında əldə edilmiş bu iqtisadi nailiyyətlər əminəm ki, ilin sonuna qədər davam edəcək. Çünki biz görürük ki, buna nail olmaq üçün imkanlar var və beləliklə bu ili də biz uğurla başa vuracaq.